Gəncədə bıçaqlanma hadisəsi baş verib. Şəhər sakini 33 yaşlı Yaryeva əfsanə qəhrəman qızı Qarı nahiyəsinin daxilə keçən bıçaq yarası ilə xəstəxanaya yerləşdirilib. Əməliyyat olunan qadının vəziyyəti orta ağırdır. Yaxınlarının sözlərinə görə, qadın ailə münaqişəsi zəminində həyat yoldaşı tərəfindən bıçaqlanıb. Faktla bağlı araşdırma aparılır. Şalə Bayramlı, İlham Məmmədzadə, Nazir Quliyev, Səs TV, Gəncə.